Salam, Telegraf.com'un bu günkü qonağı dinşünas Elşad Miridir. Elşad müəllim, bir daha xoş gəldiniz. Çox sağ olun. Səmavi kitablar arasında bir bağlılıq varmı? Qırılma nöqtələri hansılardır? Bu təsəllüçə mən sizə bir şey deyim. Allah göndərdiyi bütün peyğəmbərlərinə, bütün elçilərinə mütləq kitab verib. Quran-ı Kərimin Ənam surəsinin 89-cu ayəsinə baxdığımız zaman bunu görə bilirik. Yəni, kitabsız elçi gəlməyib. Düzdür, bizdə indiyə qədər illərdən öyrədilən bir anlayış vardı ki, güyə Allah göndərdiyi rəsullara kitab verib, nəbilər isə həmin o kitabları təbliğ edib. Xeyr, elə bir şey yoxdur. Allah Quran-ı Kərimdə Musaya da kitab verdiyindən bəhs olunur, Haruna da Furqan verdiyindən bəhs olunur, eyni dövrdə yaşamalarına, qardaş olmalarına baxmayaraq. Yəni, hamısında var. Ancaq gəlin sizə bir şey deyim. Bu günləri kitablar eyni formatda günümüzə gəlib çıxmayıb. Mən, məsələn, İstanbul Universitetində bir seminarla çıxış elədim. Seminarın mövzusu bu idi. Quran qissələri həqiqətən mi Tövrat qissələrindən götürülüb? Yəni, Quran hekayətləri Tövrat hekayətlərindən götürülüb. Və bunu əsaslandırdım ki, bəli, Quran qissələrinin Tövrat qissələrindən, hekayələrindən götürülməsi mümkün deyil. Çünki Tövratın özünün yazılma prosesi, günümüzə gəlib çıxma prosesi Quran kimi deyil. Çünki Quranın ilk nüsxələri əlimizdədir, amma Tövratın özündə Musa peyğəmbərin dövründə yazıldığı iddia edilən kitabda, ilk 5 kitabda, yəni o yaradılış, təkvin deyilən başlayır, ondan sonra levilər və s. gələndə, ən axırıncıda, təsniyədə, orada qeyd olunur ki, Musa peyğəmbər özünün ölümündən bəhs olunur, dəfnindən bəhs olunur. Yəni kitab, əgər Musa peyğəmbər yazıbsa, orada bu proseslərdən danışması mümkündürmü? Amma oxşar cəhətlər çoxdur. Məsələn, Upanişadlara, Hinduizmin kitablarına da baxsanız, orada görə bilərsiniz. Sonra Buddhizmin Traktika deyirlər, həmin o kitablara da baxsanız, oxşar cəhətləri görə bilərsiniz. İncillə Tövrat zaten ümumiyyətlə bir çox məsələlərdə müəyyən qədər üst-üstə düşür, çünki onu müqəddəs kitab kimi qəbul edirlər xristiyanlar, amma yahudilər xristiyanlığın kitabını müqəddəs kitab kimi qəbul eləmirlər, o başqadır. Məsələn, onlara şahid ola bilərsiniz. Sabiliyin kitabı, məsələn, qnostik dinlərdən biri sayılır. Amma onların özündə belə Ginzada müəyyən amilləri görə bilirsiniz. Sonra Zərdüştlikdə, məsələn, biz indi Zərdüştlik adlandırıq, sonra Məcusiliyə anlayışı deyirlər həmin anlayışa. Onların özünün Avestasında. Daha sonra, hətta sizə maraqlı bir tərəfini qeyd edeyim ki, Ardaviraqnamə adlı kitab yazılır, günümüzə qədər gəlib çıxan kitabdır. Məsələn, orada baxırsınız ki, Quranda yox, hədislərdə bəhs olunan, Meyraç hadisəsindən bəhs olunur. Sanki orada o bizim bu günlərin qıl körpüsü deyirlər, sırat körpüsü deyirlər və s. Amma baxsınız Ardaviraqnamədə Çinvat körpüsü gedir. Yəni ad sadəcə dəyişib, eyni mahiyyəti götürüb ora qoyubdurlar. Bəzən bəzi məsələlərə baxsınız Şumerlərdə rast gələ bilirsiniz. Sonra Asurların özünün mənbələrində rast gələ bilirsiniz ki, deyirsiniz ki, bu qədər oxşarlıq ola bilərmi? Burada iki variant ola bilər. Ya bütün kitabların mənbəyi eynidir, eyni yerdən gəlir, yaxud da kitablar bir-birindən kserokopiya eləyərək günümüzə gəlib çıxıb. Amma əsası varmı? Əsaslandıra bilir. Məsələn, deyək ki, Tövrata baxdığınız zaman oradakı qissədə hətta Musanın qardaşlarının adı çəkilir, atasının adı çəkilir, bacısının adı çəkilir, nəslindən bəhs olunur ki, hardan gəlir, neçə il yaşadığı, öldüyü bəhs olunur. Amma Qurana baxdığı zaman nə Musa Məhəmməd Peyğəmbərin qardaşlarından, məsələn, yoxdur, nə anasının adı, nə övladlarının adı, nə yaxınlarının adı, nə yaşadığı dövr, nə əsir, nə məkan. Bunlardan bəhs edildiyini şahid olmuruq. Nədən bəhs olunuruq? Həmin dövrdə baş vermiş hadisələrdən çıxarılan nəticələr nədir? Yəni, bizə dərs deyir ki, sizin bildiyiniz hadisələrdən biz özümüz üçün nə nəticə çıxara bilərik? Quran buna mərkəzləşib. Quran bunu əsas götürür. Niyə? Çünki biz bunlardan götürüb öz həyatımızı 21-ci əsrdə də, 31-ci əsrdə də düzgün şəkildə qura bilək. Çünki Quranın mesajı insanadır. İnsan isə hisslərdən ibarət olan bir məxluqdur, varlıqdır. Yəni, robot deyil. O, 1400 il əvvəl də eyni hissləri yaşayıb, sevib, əsəbləşib, dalaşıb və s. indi də eynidir. Yəni, dəyişən bir şey yoxdur. Hər nə qədər biz bu günlərə müasir deyək ki, texnologiyadan istifadə eləsək də, alətlər dəyişsə də, adətlərimiz eynidir. Elşad müəllim, siz özünüz də qeyd etdiniz ki, dini kitabların çap olunmasını qadağalarla qarşılaşmışsınız. Ümumiyyətlə, sizə görə bunun səbəbi nədir? Dini kitablar qadağan olunmuş ədəbiyyat hesab oluna bilərmi? Ümumiyyətlə, mən hər hansısa bir məsələdə qadağanın olmasının tərəfdarı deyiləm.
Niye? Çünki insanlar qadağa olduğu zaman qadağanın üzərinə həmişə gedərlər. Mən tərəfdarıyam ki, hər hansısa bir yanlış varsa, hər hansısa bir səhv yanaşma varsa, bu düzgün marifləndirmə işi ilə aradan qaldırıla bilər. Məsələn, mənim əvvəl yazdığım, bu İslamda varımdan əvvəl yazdığım, İslamda yoxdur adlı kitabım qadağan olundu. Dini qurumlar işi üzrə dövlət komitəsi bilirsiniz ki, birinci növbədə orada ekspertiziyaya müraciət eləməlisiniz. Onlar rəy verərsə, siz kitabı çap elətdirə bilərsiniz. Rəy verməsələr, məsələn, o kitabı çap elətdirə bilmirsiniz. Çünki heç bir mətbəədə onu eləməz. Məsələn, bu kitabımıza icazə veriləndə burada yazdıq ki, Azərbaycan Respublikasının dini qurumlarla iş üzrə dövlət komitəsinin 24 dekabr 2020-ci il DK 769 M sayılır. Məsələn, müsbət rəyi əsasında çap olunur. Hə, bunu artıq hər yerdə çap eləyə bilirik. Çap olunandan sonra da təzdən veririk dini komitəyə, bizə nəzarət markası verirlər. Bu nəzarət markası olmasa, məsələn, yenə də kitabı yayımı icazə verilmir ki, görək həqiqətən bizim icazə verdiyimiz şəkildə çap olunub yoxsa yox. Yəni ciddi bir nəzarət var. Bu nəzarətə ehtiyac var mı? Xeyr, yoxdur. Çünki kitaba icazə ver çıxsın, çap olunsun. Olunandan sonra əgər onunla bağlı hər hansısa bir məsələ varsa, ya kitabın əleyhinə bir rəddiyə yazıla bilər. Ya kitabla bağlı bir məhkəməyə müraciət edilə bilər ki, onu əgər həqiqətən ciddi ölkədə multikulturalizmə təsir eləyə bilər. Və yaxud da deyək ki, insanlarda mövcud olan dini tolerantlığa zid gələ bilər. Məhkəmə qərarını yığışdırda bilərsiniz. Və yaxud da buna qarşı çəkilən xərclərdə kompensasiya oluna bilər. Amma siz bunları edilmədən, çap olmadan qadağan eləyəndə insanlarda maraq yaranır. Niyə qadağan olunur? Məsələn, məndə qadağan olunan kimi İki mövzumu dedilər ki, oradan çıxart. Mən məsələn kitabdan baxdım ki, iki mövzunu çıxartmaq kitabın yarısını məhv eləməkdir. 7 mövzudur. Niyə çıxardım? Əsas nədir? Oradakı bir məmurun, sadə bir ilahiyyatçı məmurun fikirlərindən görə, niyə ona görə ziddir? Orada nüsxəsində də yazmışdı ki, rəy veriləndə ki, bütün məzhəblərə qarşıdır. Ənənəvi din anlayışına ziddir. Ənənəvi din anlayışını mən bu günlərim insanlara çatdıracağamsa niyə yazıram bu kitabı? Elə ənənəvi kitabları götürüb tərcümə edib insanlara verərəm də. O zaman mən düşünmüyüm mü? Yəni məndən əvvəl yaşamış insanların dediklərini tərcümə eləməklə öz elmi həyatımı bununla yekunlaşdırım mı? Bəs bizim marifləndirmə işimiz harada qaldı? Yəni məsələn sizə bir şey deyim, Molla Nəsrəddinlər həmin dövrdə yazdıqları jurnalda baxın. Həmin o karikaturalar bu gün də aktual deyilmi? Mirzə Cəlilin Ölülər əsəri bu gün də aktual deyilmi? Yəni biz əgər həmin o məsələləri bu formada eləyəcəksə, o zaman düşünmədən eyni şeyləri təkrar eləməkdən fərqimiz nədir? Bəs qadağan olunmuş ədəbiyyat deyəndə nəyə nəzərdə tutulur? Artıq o kitab məsələn ölkədə oxunmağına icazə verilmir, çapına icazə verilmir, yayılmağına icazə verilmir. Əlizdə tutulsa cinayət işi açılır. Neçə ildən neçə ilə qədər həbsiniz tələb olunur. Yəni buna deyil. Amma Azərbaycan kimi senzuranı ləğv eləmiş bir ölkə həqiqətən inkişaf eləyən və Qarabağ müharibəsində müasir texnologiyalardan dünyaya bir hərbi dərs demiş bir ölkənin bu məsələdəki tutumu başa düşülən deyil. Yəni bir bürokratın, bir məmurun səhvini müəyyən bir qurum öz üzərindən götürərək bunu davam elətdirməsi doğru deyil. Mən hər nə qədər təsəvvür orada 7 mövzu idi. 7 mövzuda günümüzdə aktual olan məsələlərdən biri də nə idi? Azyaşlı qızların ərə verilməsi. Sonra müvəqqəti nikah deyilən, yəni siğə anlayışının mövcud olması. Onların üstündə xətt çəkirdim həmişə. Sonra ölüyə Quran oxumaq anlayışı, bunun doğru olmadığı. Bunlar yazılan kitabı necə qadağan eləyə bilərsiniz? Sonra cənnətdə göy kişilərə hurilər adlı qadınlar məsələn veriləcək. Bunu da təsəvvür edin, məhkəmə instansiyalarında, birinci məhkəmədə də, apellyasiya məhkəməsində də qadağan eləyən artıq kitabı qadağaya haqq qazandıranlar, ikisi də qadın idi hakimlər. Ali məhkəmədə düzdür, iki dəfəyə eləmək şərti ilə Ali məhkəmədə də həmin o qərarları qüvvədə saxladı. Və bu günləri mən həqiqətən bu beynəlxalq raportlarda, Amerikanın bilirsiniz din azadlıqları ilə bağlı beynəlxalq raportu var, hesabatları var, orada da öz əksini tapdı. Bundan bağlı Fransa səfirliyində olduğu, Amerika səfirliyində olduğu, Avropa parlamentinin müəyyən deputatları ilə görüşdüyü lazımdır mı? Valla lazım deyil. Mən ona görə də cənab prezidentə də məktub yazdım. İndi xanıma da bir daha yazacağım ki, mən dövlətimin qarşısında olmaq istəmirəm, yanında olmaq istəyirəm. Mənim əslində yazdıqlarım ölkə başçısına çatsa, görsə, bilsə, həqiqətən bunu Azərbaycan modeli olaraq bizim bütün insanlarımıza təqdim edir. Çünki cənab prezidentin də, hörmətli xanımın da apardıqları siyasət bununla bağlıdır. Mövhumata qarşıdır, xurafata qarşıdır. Amma biz istəyirik ki, ənənəvi xurafat davam eləsin. Biz istəyirik ki, ənənəvi yanlışlar davam eləsin. Biz isə deyirəm ki, bu ənənəvi yanlışlar deyil. Gəlin,
Quranın özünə baxaq, görəcək ki, bizim yanlışlarımız orada üstünə xətt çəkilir. Tam tərsinə, bizim pozitiv, belə necə deyim, məntiqə əsaslanan, yaşamımıza yön verən, düzgün insan olmağımıza təsir edən amilləri orada sadalanır və bunları biz insanlara çatdırmalıyıq. Amma prezidentə təqdim ediləndə ki, o boyda akademiki, məsələn, səhv çıxardırlar, hə, o zaman yanaşma tamam başqa olur. Amma akademikin özü də baxıb görsə ki, bəli, həqiqətən insanlıq amilidir. Allah belə bizə Quranda peyğəmbərlərin səhvləri olmasından bəhs olunur. Hə, oradakı insan da, akademik də görsə ki, bəli, mənim dərs dediyim bir tələbə artıq məndən daha yaxşı bir nüansı da tapıb gətirib, baş üstə, gözüm üstə deyər. Amma təəssüflər, mən də indi deyirəm ki, bu bir bayraq yarışıdır. Mən bu günlərin bayrağı bura gətirib sancmışam. Sabahlarımda həqiqətən daha gözəl, daha yaxşı formatda gənclərimiz yetişib, mənim bura qədər gətirdiyim bayrağı, sancdığım bayrağı oradan götürüb, daha da yuxarılara gətirib sancacaq. Daha ən yüksəyə sancacaqlar və mən bunun arzusundayım. Yoxsa mən elədim, bitdi söhbəti deyil. Çünki mən elm dediyimiz bir anlayış odur ki, həmişə elm elmin üzərində qurularaq davam etdirilir. Məsələn, bu günləri İsaq Newtonun gətirib o fizikada gətirdiyi qayda qanunlarla bağlı müasir dövrdə onu təkmilləşdirilərək insanlar deyək ki, artıq yer kürəsindən Marsa kosmik raket göndərə bilirlər. Yəni, bunlar bir-birini tamamlamalıdır. Yəni, o tamamlandığı zaman gözəl bir nəticələr edilir. Amma biz bunların üstünə xətt çəkərək bir yerə gedib çıxa bilmərik.